Salam əziz dördüncülər, dördüncü sinif, Çinar yayımları riyaziyyatdan yarpaq testləri kitabından izahlarımıza başlayırıq. İş mövzu çox rəqəmli ədədlər olacaq. Çox rəqəmli ədədlərə aid testlər A və B olaraq iki variantda verilib. Hər variantda 16 sual var. Hər birini sizinlə paylaşacağım, izahlarını paylaşmış olacağım. Videoların davamının da gəlməsi üçün sadəcə baxdığınız zaman bəyən düyməsini basmağınız, mümkünsə ətrafınızdakılarla paylaşmağınızdır. Bir də məlumatı nəzərinizə çatdırım ki, 4-cü siniflər üçün həm lise hazırlıq qrupları, həm də ki sinif üzrə, yəni 4-cü sinif üzrə hazırlıq qrupları mövcuddur. Qoşulmaq istəyənlər aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərlər. Vaxt itirmədən keçək tapşırıqlara. Tapşırıq 1-dən, yəni testlərə keçmiş oluruq. Birinci tapşırıqda yazır ki, modeldə verilmiş ədəd aşağıdakılardan hansıdır? İlk öncə modeldə bu verilmiş ədədi yazmaq lazımdır. Baxırıq ki, bu ədəd 6 rəqəmli olmuş olacaq. Mərtəbələri saydıqda təkdik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik. 100 minlik mərtəbəsinin sayı 3-dür. 3 yazmış oluruq. 100 mindən sonra 10 minlik mərtəbəsi görür ki, boşdur. Deməli bura 0 yazırıq. Minlik mərtəbəsi də boşdur. Burada 0 yazmış oluruq. Daha sonra baxırıq ki, yüzlük mərtəbəsində 6 var. 6 yazmış olarıq. Onluq mərtəbəsi boşdur. 0 yazırıq. Təhriz mərtəbəsində də 4 olduğuna görə 4 yazmış oluruq. Yazdığımız ədəd 300604. 300604 ədədi də A variantında görürük. Ədədin oxunuşu zamanı neyləyirik? Bunları sizin üçün ara-ara deyəcəm, yəni müəyyən qədər məlumatınız olsun. Bildirim ki, hər üç mərtəbə birləşir, bir sinif əmələ gətirir. Və biz ədədlərin oxunuşu və yazılışı zamanı əsasən də siniflərdən istifadə edirik. Yazılış yazılıb, əgər mən bunu oxumaq istəyirəmsə, 3 sağdan 3-3 elə bil ki, siniflərə ayırmış oluram. 3 mərtəbə bir sinif. Bu 3 mərtəbədə bir sinif. Bildirim ki, ən böyük mərtəbədə bir rəqəm də ola bilər, iki rəqəm də ola bilər, üç rəqəm də ola bilər. Amma kiçik mərtəbədə mütləq üç rəqəm yazılmalıdır. Bunu da inşallah ki, izahlar gəldikcə, tapşırıqlar gəldikcə izahlarım vermiş olacağam. Oxunuş zamanı isə hər sinifdə olan rəqəmlərin ifadə etdiyi ədədi oxuyuruq. Məsələn, minlik sinifi. Bilir ki, burada bu təhlil sinifidir sağdakı. Soldakı da minlik sinifi. Minlik sinifində bu 3 rəqəm hansı ədədi ifadə edir? 300 ədədini ifadə edir. Deməli, 300 sözünü dedikdən sonra min deyirik. Yəni 300 min. Daha sonra da təhlil sinifində artıq təhliyin adı. Bax, minlik sinifində minin adını çəkdik. Amma təhlildə heç nə demirik. 604 deyirik qalır. Deməli, 300 min 604 olmuş oldu. Davam etmiş oluruq. Növbəti tapşırığımız İkincidir, görək 2-də nə yazır? 2-də yazır ki, yazılmış ədəd aşağıdakılardan hansıdır? Ədədi sözlə yazıb. Bilirik ki, ədədin yazılış formaları rəqəmlə yazılış, sözlə yazılış, açıq şəkildə yazılış. Bir də həm söz, həm də ki, rəqəmlə yazılış var ki, bunları da dərslərin izah zamanı deyir. Burada sözlə yazılış var. Yazıb ki, 840.019. Burada nəyə diqqət etməliyik? Min sözü. Bax, sinifi bildirmiş olur. Min sözünün əvvəlindəki yazılış 840. Minlik sinifində olan 3 rəqəm, yəni 840-ı yazmış oluruq. 840. Daha sonra gəlirik təhlil sinifində görüş 19. Dedik ki, hər sinifdə, yəni böyük sinif indi minlik sinifi oldu burada. Kiçik sinif təhlil sinifidir. Biz kiçik sinifə 3 dənə rəqəm yazmalıyıq. Amma 19 2 rəqəmlidir. Neyin əməliyik? Qabağına bir dənə 0 yazıb sonra 19 yazmış olarıq. Və bu ədədimiz 840.019 oldu. 840.019 ədədi hansı variantda var? D variantında göstərilmişdir. Növbəti üçüncü tapşırığa baxırıq. Yaz ki, verilən kartlardan hansı ədəd alınar? Verilən kartlardan ədəd düzəltmək istəyirik. Ədədləri biz düzəlkən ən soldan böyük mərtəbəni yazmış olarıq. Baxırıq ki, burada 10 minliklər var, yüzlüklər var, təhliklər var, minliklər var. Onlar hansı mərtəbə ən böyükdür? Məlum 10 minlik mərtəbəsi. Deməli 10 minlik mərtəbəsində 3 yazmış olduq. Daha sonra minlik gəlir, minlik mərtəbəsində 5 minlik var. Daha sonra neçə gəlir? Yüzlük gəlir, yüzlükdə 2 var.
Daha sonra neçə gəlir? 10-luq gəlir, 10-luq, 10-luqda 9 var. Daha sonra 4 gəlir, 4 yazmış ol. Oldu 35294. 35294 ədədində C variantında gördük. Bu qədər, keçirik 4-cü tapşırığa. Yazır ki, yer kürəsi ilə ay arasındakı məsafə neçə kilometrdir? Kilometri burada yazıb, daha sonra variantlar sözləndir. Yazıb ki, 406610. 406 minli sinifindədir, 610 təhlil sinifində. Deməli, biz minin qabağında 406 yazısına baxırıq. Minin qabağında 406 var. 610, 610. Deməli, elə A variantında cavabımız göstərilmişdir. 406610 digərlərinə ehtiyac yoxdur baxmağa. 5-ə baxırıq. Yazır ki, Everest dağının hündürlüyü nə qədərdir? Everest dağının hündürlüyü metrlə göstərilmişdir və 8848 yazılıb. Bax, burada yazırıq 8848. Deməli, 1000-dən əvvəl, 1000 sözündən əvvəl 8 olmalıdır ki, burada baxırıq ki, 1000 sözündən 884000 yazılıb. Xeyr, 884000 yazılıb, olmaz. 8000, aha, deməli 1000 sözündən qabaq 8 var. Görə bundan sonra 848 yazılıb, 848. Bəli, deməli doğru cavab nə oldu? C variantı oldu. Burada da 800000 yazılıb D variantında. Xeyr, 800000-dir. Deməli doğru cavabımız C variantı oldu. 6-ya baxırıq, yazıb ki, verilmiş rəqəmlərdən düzələn ən böyük 6 rəqəmli ədəd hansıdır? Verilmiş ədədlərdən əgər ən böyüyünü yazmaq istəyiriksə, bildirim ki, ən böyük ədəd düzəltmək üçün ən böyük mərtəbəyə ən böyük rəqəmi qeyd etməliyik. Burada da rəqəmlərin içində ən böyüyü, ümumiyyətlə ən böyük rəqəm 9-dur, burada 9 var, 9-u yazmış oluruq. Daha sonra 8 yazmış olarıq. 8-dən sonra 7 yazmış olar. Deməli, ədədlər böyük ədəd yazmaq istəyiriksə, ədədlərini eynirik. Azalan sıra ilə düzmüş oluruq. Böyükdən kiçiyə. 987000. Daha sonra da 321 yazmış olarıq. 321. Və bizim yazdığımız 987321-ə baxırıq ki, A variantında göstərir. 987321 A variantında var. 7-ci tapşırığa baxırıq. Yazır ki, hansı ədədin oxunuşu düzgün göstərilib? İlk öncə 1-ci A variantına baxırıq. 305705. 3000 yazılıb. Deməli, bu doğru deyil. Üstündən xətt çəkirik. 2-ci B variantına 250050. 250500 yazıb. Xeyr, 50 olmalıdır. Bura qədər düz yazılmışdı, amma bundan sonra təhlil sinifində olan ədədin oxunuşu düz deyil. C-də baxırıq. 102500. 102000 bura qədər düzdür. 102000. 500, 500 də düzdür. Deməli, doğru cavab C variantı olmuş oldu. Bu arada rəng olaraq qırmızı rəng daha yaxşıdır. Bədə göy rəngdə olar. Tamam, 8-ciyə baxırıq. Yazır ki, hansı fikir səhvdir? Yazır ki, 100 minlik 100 təklik təşkil edir. Hansı fikir səhvdir deyir? 100 minlik 100 təklik. 100 təklik 1 yüzlükdür. Zaten bu səhvdir. Doğru cavab ilə A variantı olmuş olacaq. Görək digərləri doğrudur mu? 100 minlik 100 təklik təşkil edir. Bu səhvdir zaten. İkincisinə 200 minlik 20-10 minlik təşkil. Bəli, 20 dənə 10 minlikdir. Çünki 10 dənə 10 minlik 1 dənə 100 minlik edir. Hər sonrakı mərtəbə vahidi özündən əvvəlkinin 10 qatı qədərdir. Ona görə də 200 min olması üçün 10 mini eynirik. 20-yə vursaq 200 min olacaq. 200 minlikdə bəli 20. Bu doğrudur. C-yə baxırıq. 5-10 minlik 50 min. 50 minə bərabərdir. Bəli, 5 dənə 10 minlik. 5-i 10 minə vuranda 50 min etmiş olur. Bu da doğrudur. 1-10 minlik 10 minliyə bərabərdir. 1-10 minlik bəli. Çünki 10 minlik özündən əvvəlki mərtəbə vahidi minliyin 10 qatı, yəni 10 dəfə ondan böyükdür. Ona görə də 10 dənə minlik var orada. Bunların hər biri doğrudur, A variantı səhvidir. 9-cu suala baxırıq. Sual işarəsinin yerinə hansı variant uyğundur? Birincisinə baxırıq ki, ədədin oxunuşu, deməli 700006. 700006 düz yazıb. 380000, 380000 doğrudur. Növbəti ədəddə baxırıq ki, son 3 rəqəmi qoyduq.
Bundan sonra nə gəldi? 90. Deməli 100 minlik. Minlik sinifində 90 var. 90 deyəndən sonra 90040 olacaq. 90040 harda var? Burada 90004-dür. 900040-dır. Bu da düz deyil. 90400-dür. Bu da düz deyil. 90040 doğru cavab D variantı. Yəni bizim səsləndirdiyimiz variantlarda hansında varsa o doğrudur. 10-cu sualla davam edirik. 598705. Bax görürsənmi? Sonuncu 705 təhlil sinifidir. Burada minlik sinifində 598 görürük. Deyir ki 598705-ə bərabər olan variant hansıdır? 5 10 minlik 50000 etmiş olur. 9 minlik zaten 9000 59800. Yəni bu olmayacaq. Bax bu oldu nə? 59800 800-lük 700-lük. Xeyr. Burada hətta belə bir şey var. 5-10 minlik 9000 800-lüklə 700-lüyü toplasaq edəcək 1500-lük. 1500-lükdə 1 minlik 5. Burada da 9 minlik olduğuna görə əslində bu nəyə bərabər olacaq? 60000 5-ə bərabər olmuş olur. 60500 5-ə bərabər. Çünki 500 də burada qaldı. 60500 5-ə bərabər oldu. Doğru deyil. Bax bir daha deyirəm. 5-10 minlik 50 min idi. 9 min də 59 min. 800-lüklə 700-lük 1500-dür. Yəni 59 min üzərinə 1500 gəlmiş olsaq, eləcək 60500. O da 5 var. 60505. Daha sonra baxırıq ki, 500 minlik 9 minlik 800-lük. Xeyr, bu da doğru deyil. Çünki 9 minlik olmamalıdır. Burada 9-10 minlik var. 90 minlikdir. Yəni 9-10 minlik var. 90 minlik olsa da yenidə yəni davamına da baxmış olardı. C-yə baxırıq. 500 minlik bura qədər doğrudur birincisi. 9-10 minlik bu da doğrudur. Daha sonra 8 minlik bu da doğrudur müəllim. Yəni 598000. Sonra 700-703 5 də təklik doğru cavab elə C variantı olmuş oldu. 11-ci suala baxırıq. Yazır 20-10 minliyi 30 onluğu olan ədəd hansıdır? Bilirik ki, 10 minlik, 10 dənəsi 100 minlik, 20 dənəsi 200 min. 200 min, 30 dənə də onluğu varsa, 1 onluq, yəni bilirik ki, 10-dur. 10 dənəsi 100-dür, 30 dənəsi 370 olacaq. Deməli, 200 min, 300 ədədi olmuş olacaq ki, 200 min, 300 ədədi hansı variantda var? Məlum, B variantında gördük, doğru cavab B variantı olacaq. 12-ci suala baxırıq. Hansı variantda 600 min 6 ədədinin yazılışı düzgün verilib? 600 min. Bax, burada minin əvvəlində nə var? 600 var. 600-ü yazırıq min. Yəni 600 min minlik sinifinə. Bir də 6 yazmalı. Mənim 6 bir rəqəmlidir. Axı, biz dedik ki, hər sinifə 3 rəqəm, yəni daha doğrusu kiçik siniflərin hər birinə, böyük sinifə bir rəqəm də yaza bilər. 2, burada 2-ci sinif təhlikdir. Mindən sonra təhlik gəlir. Burada 3 rəqəm yazmalıyam. Nə etməliyəm? 0, 0, 6 yazmalıyam ki, bu dəyişməsin. 6-dan sonra 0 yaza bilmərəm. 6-dan sonra və yaxud da boş 6-nı yazsam, bu artıq olmayacaq. O səbəbdən də doğru cavab hansı variantda var? Müəllim, A variantında var və doğru cavab A variantı olacaq düzgün yazılışı. Növbəti 13-cü suala baxırıq. Fikrimdə tutduğum ədəd 6 rəqəmlidir. Əla. Bu ədədin təhliklər sinifindəki rəqəmlərin cəmi 4, minliklər sinifindəki rəqəmlərinin cəmi isə 7-dir. Fikrimdə tutduğum ədəd neçədir? Deməli, ədəd neçədir? 6 rəqəmlidir. 6 rəqəmdən ibarət olmalıdır. Variantlarda hamısında 6 rəqəm var. Bizə deyir ki, bu ədədin təhliklər sinifindəki rəqəmlərin cəmi 4-dür. Birinci aya baxırıq. Təhliklər sinifindəki rəqəmlərin cəmi neçədir? Bax, burada təhliklər sinifidir. Müəllim, 5-dir bu. Olmaz. A variantı getdi. Çünki 4 olmalıdır. Burada baxırıq ki, 400. Deməli, rəqəmlərin cəmi 4-dür. Bu olacaq. Bunu saxlayırıq. Hələ görək digərində. C. Burada da 4-dür. Bu da ola bilər. Burada da 4-dür. Deməli, burada A variantını çıxartdıq. Sonra deyir ki, minliklər sinifindəki rəqəmlərin cəmi isə 7-dir. 7 olması üçün zaten A variantına baxmırıq. 231-də rəqəmlərin cəmi müəllim burada 6-dır. B variantını çıxartdım aradan. C variantında rəqəmlərin cəmi 6 üstə gəl, 1 üstə gəl, 1 edir 8. Bu da 8 olduğuna görə bu da çıxdı aradan. Yerdə sadəcə D variantı qaldı. Həqiqətən də 3, 0, 4-ün cəmi də 7-yə bərabərdir. Və doğru cavab da D variantı olmuş olacaq.
14-cü suala baxıram. Yazır ki, verilən rəqəmlərdən bir dəfə istifadə etməklə düzələn ən kiçik 5 rəqəmli ədəd neçədir? Kiçik ədəd yazmaq istəyirəmsə, böyük mərtəbəyə kiçik rəqəm yazmış olacam. Bunun üçün də başlanğıcda birincidən böyük rəqəmlərdən başlayacam. Kiçik rəqəmdən başlayacam. Kiçik rəqəm burada neçədir? Ən kiçik 1-dir. 1-i yazmış olaram. Daha sonra 1-dən sonra 2-dir. 2-ni yazmış olacam. 2-dən sonra 3-dir. 3-ü yazaram. 3-dən sonra 4-dir. 4-ü yazaram. 4-dən sonra 7-dir. Yazdığım ədəd oldu neçə? Bax, bu 3-lüyü, son 3-lüyü ayırdım. Burada 12. Minli sinifi üçün 12 qaldı. Deyirəm, 12347. 12347 A variantında verilmişdir. 15-ci suala baxıram. Yazır ki, iki şəhər arasındakı məsafə 254.517 metrdir. İki şəhər arasındakı məsafə nə qədərdir? Bax, 1000 sözündən əvvəl nə gəlir? 254.000-dir. 50.000 dedim. 254.517 indi yazıram. 517, bəli. 517. 254.517 hansı variantda var? A deyil, B-də 254.517 B variantı. 16-cı və sonuncu sualdır. Bura qədər izlədinizsə çox sağ olun. Bundan sonra da video izahların davamı üçün sadəcə bəyənməyiniz, kanala abunə olmamışsa kanala abunə olmağınız və ətrafınızdakılarla paylaşmağınız. Baxış sayı, yəni hər baxan bəyənsə, baxış sayı da artacaq. Onda mən də ruhlanıb sizin üçün daha çox video izahlar hazırlayacağım. 16-cı sualda nə yazır? Yazır ki, 113.249 ədədində altından xətt çəkilmiş rəqəmin mərtəbə qiyməti neçədir? Ədədin mərtəbə qiymətini tapmaq üçün həmin mərtəbədə duran rəqəmin mərtəbə vahidinə vurur. Mərtəbə vahidi hər bir mərtəbənin adı ilə bağlı. Məsələn, təhlillərinki tək neçədir? 1-dir. Onluqlarınki 10-dur. 100-lüklərinki 100-dür. Bu da minlikdir. Deməli, 1003-ə vurmuş olaraq edəcək 3000. İkinci variantı nədir? Hansı mərtəbənin qiyməti isə həmin mərtəbədə duran rəqəmi yazırıq 3-ü. Ondan sonrakı rəqəmləri isə 0-la əvəz edirik. 3 dənə də 0 yazar. Hansı variantda var? B variantında var. Bu da ikinci sadə yolla tapılma qaydasıdır. Bu qədər. Növbəti video izahda görüşmək ümidi ilə hələlik sağ olun.